Bir zamanlar oxuduğum kitabdan. Atalar sözləri düşür yadıma. O zamandan həkk olunub beynimə. Söz düşəndə həmən gəlir eynimə. Anlamazdım. Bəzən özüm çaşardım. Sözü çözüb dağ dərəni aşardım. Dərin fikirlərlə, düşüncələrlə atalar sözlərin sirrini açardım. Ən çox yaddaşıma yazılan sözlər hələ də qəlbimdə mənimlə birgə. Bax uzun illərdir yol yoldaşımdır. Çətinə düşəndə dərd sirdaşımdır. Bir misra əbədi beynimdə qaldı. Məni uşaq ikən kəməndə saldı. Kasıb bir bacını qardaş istəməz. Kasıb bir bacını qardaş istəməz. Oxudum bu sözləri mən dönə-dönə. İndi xatırladım, çox illər sonra anladım. Anladım bu həyat mənə dərs verdi. Acılı şirinli bir həyat verdi. Ramilə atəş tək parlayan günəş qəlbləri isidən bir atəş verdi.